Salam aleykum. Necəsiz? Elhamdullah. Allah qorusun. Bacı, sən bu paltarları satırsan, yoxsa yox? Sizə sadəcə yolla keçirdim, gördüm ki, təzədirlər. Eşitmirəmisən, e, sən bunları satırsan, yoxsa çıxım gedim? Axı sənə nə olub? Satmırsan bunları? Bismillah. Yaxşı, indi sən bunları satırsan, yoxsa yox? Bunlar uşağın paltarları deyil ki. Xeyr qorxuram birdən uşağın paltarlarını götürərəm ha. Xeyr. Yaxşı, qiyməti nəçədir? 130-adır. Bunları 130-dan verirəm. Xanım, siz bu qadınla işləyirsiniz? Xeyr, o bunları internet üzərindən satır və internet üzərindən də alır. Yaxşı, alverin gedir? Yox, vallahi. Bəs dükanın olsa, fikrim var. Dükan? Xeyr. Niyə? Ərim yox. Evdən işləmək sənə daha rahatdır. Evdən işləyirəm, hələ yeniyəm, elə də çox müştərim yoxdur. Bunları götürürəm və keyfiyyətinə, təmizliyinə diqqət edirəm. Çox gözəl. Daha sonra qonşularım bunlardan hissəməyə başladılar. Mən də bu işlə məşğul olmağa qərara gəldim. İndiyə qədər isə yalnız 3 sənə şey sata bilmişəm. Bəs qiyməti nəçədir? Bunun dəsti 130-dur. Bəs toptan nəçə alırsınız? Bunları 110-a. Yəni üstünə 20 cünəh qoymusunuz. Axı bu çox az məbləğdir. Bəli, elədir. Ən təhşətlisi odur ki, çatdırılmasına da 90 verirəm. Çatdırılmasına? Bəli, bu məbləği isə qonşularım arasında bölüşdürmüşəm. Yəni bu sənin yeganə gəlir mənbəyində də? Üzr istəyirəm, axırıncı sualımdır. Məni utandırırsınız. İndi alın bunları ya yox. Mənim ərim təmizlik vasitələri ilə qazanırdı. Öz peşəsi isə bərbərdi. Şərikli əsasında bir yer açdı, lakin təkbaşına işlədə bilmədi. İndi isə mənim hərim 12000 borcun içində qalıb. Pulu da yoxdur, dükan da bağlandı. Dükanın kirayəsi üzündən evin də kirayəsini verə bilmədi. Əli hər yandan üzüldü, ona görə də mənə icazə verib ki, bu işlə məşğul olum. İndi isə almaq vaxtıdır. Zəhmət olmasa bunu bir az tuta bilərsən? Necə demişdin? Satmaq istəyirsən bunu ya yox. Dedə, nə oldu baxs sənə. Bu balacanın adı nədir? Ömər. Ömər, sənin anan problemi həll etdi, vəssalam. Ömərin anası, götür bunları. Götür cəmaaddan gizlət. Götürün və icazə verin izah edim. Bununla sən öz biznesini təkmilləşdirə və ya ərinin borcunu bağlaya bilərsən. Sən bu pulla ərinin borcunu bağlaya bilərsən. Ya da öz biznesin üçün sərmayə edə bilərsən. Buyur, çox sağ olun. Siz salamat qalın. Xuda hafez.